Redaksiyonumuza gelen şikayet esasında apardığımız araştırmalar neticesinde malum olmuştur ki iki kardeş arasında giden torpaq mübahisesi hələ də devam etməkdədir. Keçirdiyi qəza nəticəsində 7 ildən artıqdır ki, yataqda olan Göyçayın Port kəndi sakini Əlikram Qafarov artıq kardeşi Əlsahib Qafarovun törətdiyi əməllərindən təngə gəlmişdir. Rəsmi sübutlarla sözü gedən torpaqlar Əlikram Qafarova aid olsa da, onun kardeşi illərdir ki, onları zəbt etməyə çalışır və kardeşinin ailəsinə zərərlər verir. O dəfələrlə qardaşı oğlunun avtomobilinin şüşələrini qırmış, telefonunun əlindən almış, bunlarla məxsus torpaq sayəsində olan ağaclarını kəsmişdir. Sanki öz torpaqları imiş kimi soyuq silahdan istifadə edərək qardaşının ailəsini özlərinə aid olan torpaqlara yaxınlaşmağa imkan vermir. Lakin dəfələrlə Əlikram Qafarova müraciətinə baxmayaraq, dəfələrlə Əlsahib Qafarov bu qədər zərər versə də, cinayət tərkibli hərəkətlər olsa da, Göyçayın polis şöbəsi bu işə baxmır, mülki işdir, məhkəməyə müraciət edin. 65 yaşı var deyib bu işə biganə yanaşırlar. Video kadrları sizə təqdim edirik. Mən Qafarov Əlikram, Göyçayın podcast sakiniyəm. Özüm birinci qrup əllə, 1988-ci ildə yol qədəsi nəticəsində ağır xəsarət almışam, o gündən bəri olmuşam yataq xəstəsi. 7 dəfə beyin anıqa sütundan, beyindən cərrahə əməliyyatı olmuşam, indi də olmuşam göz görüldü kimi yataq xəstəsi. Yeganə yolumuzda, duanşı yolumuzda dövətimizə verdi, torpaq sahəsidir. Orada, orandakı Qafarov Əlsahib və Qafarov Pərvizin əlindən sahəyə gəlib gəlib. Dəfələr sahədə, onlar tərəfindən dövmüşəm, iş yetişib məhkəməyə. Yaxın qohumlar xatirinə nəyəsə barışmışam. Yenə buna baxmayan həmin adam bilir ki, öz əməllərinə əl çəkmir. Xahiş edən mənə vermiş torpaq sahəsini, yeganə törək yolunun bərpa olmasında sizə kömək göstərim. Bu, üzr istəyirəm, bu Qafar deyilən şəxs kimdir, yəni nəyinizdir? Allahın adamın dili gəlmir demək, atabiyyələri qardaşım. Doğma qardaşım. Bəli, adamın demək dili gəlmir. Yəni əlində rəsmi sübut var mı? Yəni bunları zəbt edib yoxsa ancaq qeyri rəsmi nəsə əldə edib? Yerin zəbt olunmağı, hamısı yerimin dağıtılmağı, maşınımın əzilməyi, telefonun alınmağı, iş prokuratura təzmin qaydıb, tədqiqata, dənə tədqiqat şöbə baxmaq. Yəni siz deyirsiniz onlar zəbt edib də o torpağı, o torpağın sizin olmasından bağlı sübutlarınız, yəni rəsmi olaraq sənədləriniz var. Çıxarışım var, əlbəttə çıxarışım var. Yəni o çıxarışlar var. Mən Qafarov Səxavət Əlkəmoğlu 1986-cı il mayın 5-də Göyçayın Port kəndindən alına olmuşam. Atam Qafarov Əlkəm Qosoğlu 1-ci qrup əlildir. Onun adına dövlət reyestir xidmətindən çıxarış 1 hektar 4 sotuq və 6 sotuq dövlət pay torpağı vardır. Atam 1-ci qrup əlil olduğuna görə həmən torpaqlara mən baxıram. Ailəmiz atama verilən təqaüd və arxada gördüyünüz həmən dediyim pay torpağında əkib becərdiyimiz bağdan gələn gəlirlə dolanır. Özüm işsizəm, ailəliyəm, iki övladım var. Lakin bunlara baxmayaraq qonşuluqda yaşayan, burada da görsədəcəm, əmim Qafarov Əlsahib Qoçuoğlu və onun oğlu Qafarov Pərviz bizi bu bağdan istifadə eləməyə qoymur, hətta yaxınlaşmağa belə qoymur. Halbuki onlarla bizim aramızda ərazidən keçən su kanalı və su kanalının hər iki tərəfi sağlı-sollu olaraq yol yeridir. Buradan da açıq-aşkar görünür. Bizlərə verilən, onu da qeyd edin ki, pay torpağında tikinti tikməyə icazə yoxdur. Bunlara baxmayaraq, həmən qonşuluqda yerləşən Qafarov Əlsahib Qoçuoğlu və Qafarov Pərviz Əlsahiboğlu gördüyünüz bu tikilini tikmişdilər. Və bu azmış kimi yolun mühafizə zolağında Qazasiya quyusu qazaraq yolun gediş-gəlişini məhdudlaşdırmış və gördüyünüz kimi
yolu bağlamışlar hətta. Zəbd edib özləri üçün istifadə edilir. Buyurun, baxın. Mənə bir şey maraqlıdır. Vətəndaş ona aid olmayan yerdə qanunlu çıxarışı olduğu torpağımız olduğu halda buradan göründüyü kimi ərazidən keçən su kanalının hər iki tərəfi sağlı sollu yol olduğu halda indi bunu yol saymaq olmaz çünki gördüyünüz kimi yolu necə bağlayıb. Yaxşı, tikintiyi aparırsansa niyə buradan da tutmuşsan? Nə bazmış kimi buradan reşotka ilə də tutub zədd edib hər iki tərəfi olaraq. Hətta ərazidə qeyri-qanuni olaraq heç bir sənədə olmadan tikinti də tikib. Halbuki bu torpaqlar bizə 1998-ci ildə dövlət tərəfindən verilmiş pay torpaqlardır. Pay torpaqlarında da ancaq əkin işləri ilə, biznes məqsədi ilə istifadə eləmək olar. Bura bizim iş yerimiz sayılır. Vətəndaş bu qədər yolu aşaraq gəlib mənim mülkümü dağıdır, maşınımı ön və arxa şölərini sındırır, bağımda ağacı kəsir. Bunun nə dərəcədə doğru olduğunu mən hər ərazimə gəlib gedə bilmirəm. Ailəmizin dolanışıq yeri olan bağdan istifadə edə bilmirəm. Bugünkü gündə sulanma işləri aparamıram, ağaçlara qulluq edə bilmirəm. Gəlir o saat dədə bala ikisi fəhlələri söhür, təhqir edici sözlərlə bağdan qovlayır. Buna sübut kimi 3-4 gün bundan öncə fəhlələrin əlindəki alətləri əlindən almış, yiyəcək stolumuzu dağıtmış və mənim əlimdən iki oğlu ilə bərabər olaraq Qafarov Əlsab zor tətbiq edərək əlimdəki telefonu çəkiş apardığım üçün almışdılar. Göyçay rayon polis şöbəsinin mənə verdiyi cavab. Əmim Qafarov Əlsabın 65 yaşdan yuxarı olması ilə bağlı olaraq ona heç bir cinayət işi aça bilmirik və barəsində heç bir tədbir görə bilmirik. Mən də onlara cavabında deyirəm ki, yaxşı, 65-də qanunda belə bir şey varmı ki, 65 yaşından yuxarısansa hər nə gəldi cinayəti törədə bilərsən? Heç bir tədbir görülməməlidir ki, çünki bir ay içində tədqiqat gedə-gedə vətəndaş mənə arası bir həftə olmaq şərti ilə maşının ön patpresin, arxa şüşəsin. Gördünüz yenə də sındırdı. Gördün mü? Yenə də sındırdı. Gördün? Bana sen bu şahit sen de Allah şahidi. Bak yanında da şahit var. Bak sındırdı yenə də. Bak sındırdı. Gördünüz mü? Sındır. Baxın, gördünüz, yenə də həmən kimi sındırdı. Bax. Gördünüz, öz yerimə yenə gəlib gedən bilən bununla bağlı da tədbir görmür polis. Bağıma icazəsiz girərək, matapili ilə ağacı doğrama, bunların da əyanı olaraq çəkişləri var, təqdim eləmişəm. Təqdim elədiyim halda heç bir qanun qarşısında cavab verəcək bir qanun yoxdurmu ki? Salam Melek, ne varsın? Ha?
Sen oğlursan çekirəm sadi. Bana ağzını kəsirsən. Yenə. Sen özün bir işimə bak. Bak əlində. Gördün sağızı dikəsi. Əlindən matapil ilə. Hətta sana dəyinmiş ziyan 5000 manatı keçmədiyinə görə ona heç bir cinayət işi aça bilmirik. Çək, məhkəmənin qərarı olsun sonra. Məhkəmənin bura yol verilir. Açsın bişsin. Versin məhkəməyə. Dövlətin reisi xidmətindən, dövlət reisi xidmətindən çıxarışım var. Sən burdan hara gəlirsən? Burdan haradan hoplanıb hara gəlirsən? Məhkəməyə verməliyəm, mənim çıxarışı torpağımdır. Baxın. Həmin yerin aşağı tərəfidir. Gördüyünüz yol yeri və işıq dirəklərinin arxasında çəpər olan hasarı və məftil və beton dirəklərdən olan hasarım. Həmin bu hasarda gördüyünüz kimi, əvvəlki videolarda qeyd elədiyim kimi dəfələrlə sökmüşdür. Bu insana aid olmayan bir yerdə gəlib mənim mülkümü dağıdıb tökür. Bununla bağlı olaraq da Göçəran Polis Şöbəsi, Yerli İcra Orqanları, Kənd Bələdiyyəsi, Kənd İcra Nümayəndəsi, Sahə Müvəkkili heç bir tədbir görmürlər. Mənə ancaq yönləndirirlər məhkəməyə və reisdir xidmətinə. Mən də bunlara cavabında deyirəm ki, qardaş, mən burada nə torpaq istəmirəm, nə də yol yer istəmirəm ki, məhkəməyə müraciət edəyəm, reisdir xidmətinə müraciət edəyəm. Bura mənə Azərbaycan dövlətinin reisdir xidmətindən çıxarışı olan torpağımdır. Və həmin torpağıma vətəndaşlar Qafarov Əlsab Qoçuoğlu və onun oğlu Qafarov Pərviz Əlsaboğlu gəlib dağıdır, tökür, kəsir havaşlarımı. Bununla bağlı olaraq heç bir qanun qarşısında cinayət işi açmırlar. Nədəri? Sən kimsən ki, gəl bir yola çıxırsan? Abi, kim yola çıxır ki? Kim çıxır da? Sən kimsən çəpər qurumsan? Kim çəpəri tutur, gəl. Sən kimsən çəpər qurumsan? Çəpəri tutan sənsən, qazırsan. Bak, bələdiyyə üzvlərini gətmişəm. Mən gətmişəm, hamısı qaydı, qanunla olan şeylərdir. Burdan kanalizasiya qazırsan. Kanalizasiya.
Qayda qanununda kanalizasiya yolda qazanmarsan. Qazanmaram mən qazanmaram. Bəli, qazanmarsan. Bir üçün kanalizasiya qazmısan deyəni, buradan da torpağı vermişsən göz qabağındadır. Bura yola çıxırsan, arxada qazırsan. Torpaqlar da var buradadır. Sən atan da özünə sən nəyə? Bəli, deyirsən ki, əlim, sən yerin yanı dağıdacam. Eləmi? Mən yerimi yanı dağıdacam. Kim yola çıxıb ki? Sən kimsən ki, məhkəməsən, dövlətsən gəlib mən yerimi dağıdacam. Sən kim yolu dağıdır ki? Yolu kim bağlayır? Kim bağlayır yolu? Burada deyir, bələdiyyə üzvləri də buradadır. Yəni deyir ki, sən yeri dağıdacam. Günlərim olsun, sabahlarım olsa lazım orqanlara müraciət eləyəcək inşallah. Dövlətimiz var, qanunumuz var. Özü başdan ayağa qanunsuz hərəkətlər görür. Yol yerində nəqliyyatı... Baba! Və həmin kanalizasiya quyusuna qazaraq ərazidən keçən su kanalının məcrasını dəyişdirərək əks tərəfdəki yola, yəni mənim atama məxsus olan bağın tərəf, qarşı tərəfində olan yolu gediş-gəlişini dağaldaraq buradan kanalizasiyadan çıxartdığı, qazı çıxartdığı torpaqları arxın əks yönünə buyurun baxın tökərək arxın məcrasını dəyişir buyurun baxın və qarşı tərəfdə mənim yerimin ön hissəsini dağıdaraq yerimi zəbt etmək istəyir. Bunlar da göz qabağındadır. Burada qazılıb torpaqları yəni şahidə ola bilərsiniz ki bunlar yenicə qazılıb atılmış torpaqlardır. Arxın bu hissəsindən. Və hətta yolu bir yandan və bağlamışdır. Bununla onun törətdiyi qeyri-qanunsuz hərəkətlər bitmir. Mənə məxsus həmən bağın gördüyünüz kimi bu hissəsini dağıdıb tökmüş və geriyə çəkmişdir. Hətta videoda var bağıma girərək ağacı kəsmişdir qeyri-qanunsuz olaraq. Mənə məxsus gördüyünüz bu avtomobili ön və arxa şüşələrində sındırmışdır. Yerimin həmən öbürsü hissəsi 6 sot olan atama məxsus olan bağ sahəsini gördüyünüz kimi həmən ax məzrası öz yerinə dəyişdirilərək gətirib səfərin dibinə qoyulub və həmən yol yerini vətəndaş Qafarov Əlsaf və Qafarov Pərviz zəbt eləmişdilər. Buradan da görülmüş ki, nə qədər yer zəbt olunur. Bunu bir daha sizə göstərəcəm. Gördüyünüz həmən yerdir ki, kol-kos ağacları səfərin üstündən aşağı gəlib yol yerini zəbt eləmişdir. Qarşı tərəfində rəyini öyrənmək üçün Əlsahib Qafarovu da dinlədik. Qafarov Əlisahib Qoçoğlu. Yoldaşım ikinci qrup əlidir. Qafarova Aybəniz əsgər qızı. Üçüncü. Mən Qarabağda iştirak edəyim, mənim arxada mənə sənət var, bu tək-tək adamlarda olur. Yaz gələm, çək gələm. Gör, belə qınç həkimdə var. Sən də bax. Çək gələm, çək. Gör, görsün həkimdə var bunlar. Bəli. Baxın. Qafarov Əlsahib Qoçoğlu. Əlsahib. Və gördüyünüz kimi Qarabağda iştirak etmişəm. Bu da vəsiqəm deyərək bizə saxta vəsiqə göstərir. Hansı ki vəsiqənin içində neft mənim keçmişdən, ata-babadan qalmaq torpaq sahəmdir. Bunu haqqında rayon icra hakimiyyətinə məlumat vermişəm. Bələdiyyə də məlumat vermişəm. Amma 98-ci ildə islahat gedən zaman bəzi məmurların öz başınalığından, səhlənkarlığından nədənsə
qeydiyyata alınmayıb. Xahiş eləmişəm icra hakimiyyətinə ki, mənə kömək elə. Deyib bu işlə məşğul olarıq və bələdiyyə də bu işlə məşğuldur. Hal-hazırda bax prosedura gedir. Həmən bax, o deyir xanım. Hə, bax, görsən. İcra hakimiyyətinə gələn. Bəli, icra hakimiyyətinə, bəli. Bax, bu yer mənim atamdan qalma torpaq sahəsidir. Bax, bu arxın o yüzdür. Mənim 70 yaşım var. İndi hal-hazırda amma oranın rəsmi yoxdur. Bu isə, bu. Bax, o qapının ağzının rəsmiyyətdə yoxdur. Qapının rəsmiyyətindən də qanunsuz olaraq arxın mühafizə zolaq kimi göstərilib. Amma keçmişdə mən olmuşam burada. Mənim 70 yaşım var. 70 ildir burada yaşamışam mən. Getmişdə bəzi məmurların öz başqanlığından nədənsə... Nə ola bilər, üzr istəyirəməlim. Burada əsas bizdə nedir? Yəni, bu qarşı tərəfdə onların bu torpağı ki var, onların yəni rəsmi çöçürdən gəlib çıxır bura. O sənət bir qəsəsə. O sənət varsa, yəni... O sənət varsa, gənə də olaram, razı olaram. Qanun qarşıda mən kiməm ki? Amma ola bilməz bu bir. İkincisə, bundan başqa, mən dedim ki, islahat gedirən vaxtı nədənsə, hansısa səbəbdənsə qeydiyyata alınmayıb. Hansı? O, bu mənim icra hakimiyyətinin verdiyi kağız. Bildiyim. Yəni, bu haqda bələdiyyə də məşğuldur, kənd sovet də məşğuldur. Özüm də ki, anadan olub, ta kolxoz quruluşu dağılana qədər kolxozda özüm də ki, Çek xanım, mən Qarabağın bütün bölgəsində tək-tək olan adamlardanam. Bu deyim, Şuşada olmuşam, Xocalıda Əli Fəziyevin yanında olmuşam. Sonra rəhmətli adamlar, rəhmətə getdi Eldə Bağırov və sonra qardaşı Allah verdi Bağırov. Belə oğul hardadır? Olan yanında olmuşam. Bundan sonra bu vaxtda rəhmətli Əliyarın yanında olmuşam. Zəhmətlə qazandığım pulumu, canımı o yollarda qoymuşam. O deyim, bu vaxtda Qorxmaz Həsən Qulun yanında olmuşam. Asıl arxıya baxın. Olmuşam. 6000 şəhət verən Ağdamın bütün kətlərində olmuşam. O deyim yani, yaz günə, çək günə. Şuşanın Kösalar kəndində, Nəbilər kəndində, Malbəyli, Quşçular, Umutlu. Sonra olmuşam harada? Xocavəndin Tux, Başıbaralı Qaradağlı kəndində. Fevralın 17-sində işğal olanda orada idim mən. 1992-ci ildə. Tarixi nə səhədiyim mən. Bundan başqa, ev yox müəllim. Sonra olmuşam Xocalıda, Xocalının Cəmili kəndində, Meşəli kəndində. Harada olmuşam? Ağdərənin Sırxəvən, Atak, Talış, Seysulan, Marqaşovan, Macadiz, Narışlar. Mən belə zəhmət çəkmiş adamam. İndi belə adamlar məni necə şükür. Mən onun maşının qırmamışam, hastanın böhtancıdır. Gördünüz yenə də səndərdə. Gördün mü? Böhtancıdır. Məni 3-4 il bundan qabaq Göyçay məhkəməsində gedin, məni ata oğul döydüyü haqqında Göyçay rayon məhkəməsi onu 500 manat cərimə edib. Gedin o kağıdı götürün məhkəmədən. Bir də ağacın kəsilməyi sizə. Mən... Sağ ol, Mələk, nə varsın? Hə? Sən uğursa çəkirəm sadə. Bazımı... Kəsilməyi sizə. Mən ancaq bu yola baxmışam, bu yola daşımdan demişəm. Görsən. Və məhkəmənin qərarı var axı ki, bugünkü gündə məhkəmə tam qərar təsdiqləməyincə işi donduruqdur. Yola heç bir bərpa işləri, istinti işləri gedə bilməz. Mənə ondan sonra da bu daş düşdü. Ay, sağ ol. Sən sakit duracaq, xahiş edəsən. Bu intervyu haradan başlayayım? Bu və başqaları 2010-cu ildə bu yolu bağlamışlar. İnsaflar varsa, kənd seviyyətində, bələdiyyə də Allah irzası dedin. Mən məhkəməyə şikayət elədim. 4 il əlləşəndən sonra, bir 10-15 dəfə Göyçay məhkəməsi oldu. Bir 10-15 dəfə Şəkidə, 2014-cü, 13-cü il, oktyabr ayının 3-də Ali Məhkəmə qərar çıxartdı. 2014-cü ilin fevral ayının 7-sində gəldi, bax, var. Ben, o videolar böhtandır. Mən qoca kişiyə, mən pas əlma belə yerdəyəm, indi biraz düz gəzdim. Mən nə vaxt görsən, o şey ki, mən indi, bunu artıq edəmirəm. Özüm xəstəyəm, bəli. Yalan ifadə verərək qardaşının və onun oğlunun bunu döydüklərindir. Hansı ki, qardaşı Əlikram Qafarov 7 ildir ki, yataq xəstəsidir.